Masallıda 8 nəfərin ölümünə səbəb olan sürücü saxlanılıb. Oxuzun bölgə müxbirinin verdiyi məlumata görə bu 1986-cı il təvəllüdlü Mustafa Nizami Malik oldu. Xatırladaq ki, bu gün Mercedes Vito markalı mikroavtobus eyni istiqamətdə hərəkətdə olan Kamaz markalı yük maşınına çırpılıb. Hadisə nəticəsində 8 nəfər ölüb. Hadisənin dəqiq səbəbləri araşdırılır. Xəbər verdiyimiz kimi bu gün səhər saatlarında Masallıda baş verən ağır yol nəqliyyat hadisəsi ölənlərin şəxsiyyəti müəyyənləşib. Oxuzun bölgə müxbirinin xəbərinə görə ölənlər arasında ata və iki oğlu, bundan başqa iki bacı və qardaşı var. Belə ki, 1983-cü il təvəllüdlü Rızayev Əsgər Yaqubovlu, azyaşlı övladları 2002-ci il təvəllüdlü Rızayev Hikmət Əsgəroğlu və 2008-ci il təvəllüdlü Rızayev Azər Əsgəroğlu ilə birlikdə dəhşətli qəzanın qurbanlarından olub. İki bacı və bir qardaş, 1995-ci il təvəllüdlü Məmmədova Ayta Cələkbər qızı və bacısı 1996-cı il təvəllüdlü Məmmədova Gültac Ələkbər qızı, 1997-ci il təvəllüdlü Məmmədova Gün Ələkbər oğulda qəzada ölənlər arasındadır. Xatırladaq ki, bugün Mercedes Vito markalı mikroavtobus eyni istiqamətdə hərəkətdə olan Kamaz markalı yük maşınına çırpılıb. Hadisə nəticəsində 8 nəfər ölüb.